Уважаемые участники пленарного заседания, коллеги, дамы и господа. Rusiya Prezidenti Vladimir Putin Valdai Beynəlxalq Diskussiya Klubunun plenar iclasında çıxışı zamanı Ermənistan tərəfindən dəfələrlə Azərbaycanla təmasların vacibliyi barədə çağırış etməsinə baxmayaraq negativ cavabla qarşılaşdığını bildirib. Rusiyanın dövlət başçısı Azərbaycanın həyata keçirdiyi antiterror tədbirlərinin nəticəsində öz əzəli torpaqlarına qoşduğunu da dilə gətirdi. Mənim indi burada səsləndirdiyim fikirlər heç kim üçün sir deyil. Biz son 15 ildə Ermənistan hakimiyyətinə Azərbaycanla kompromisə getmə təklifləri irəli sürən danışıq tərəfdarı olmuşuq. Azərbaycanın çox dinamik inkişafda bir ölkə olduğunu deməyimizə baxmayaraq, neft və qaz yataqları ilə zəngin ölkə ilə stabil münasibətlərin daha səmərəli olması xəbərdarlığımıza məhəl qoymayan Ermənistan hər dəfə yeni variantlar təklif edirdi. Onların seçimi həmişə müharibə olurdu. Bizim dəfələrlə Laçın yolu üzərindən İki ölkə arasında gediş-gəlişi təmin etmək istəyimiz və tərəflərin təhlükəsizliyinə cavabdeh tərəf kimi qarant durmağımız belə onları qane etmədi. Hər təşəbbüsümüzün sonunda yox, biz müharibə edəcəyik ifadəsi səsləndi. Son illərdən sonra ilk dəfə tərəflər arasında münaqişə 2020-ci ildə yaşandı. Və həmin ərəfədə biz yenə də gərginliyi dayandırmağa müvəffəq olsaq da, rəsmi İrəvana etdiyim telefon zənginin qarşılığında onlar yenə danışıq yox, biz savaşacağıq ifadəsini işlətdilər. Putin həmçinin Rusiya sülh məramlılarının Qarabağdakı statusundan danışarkən bildirib ki, onların hüququ yalnız atəşkəs rejiminə əməl etməkdir.